Azərbaycan Prezidenti İlham Əliyevin fevralın 26-sında yerli və xarici jurnalistlər üçün keçirdiyi 4 saatlik mətbuat konferansında sualları 4 dildə cavablandırmasını dünya rekordu saymaq olar. Bu fikirləri Rusiyada yaşayan həmyerlimiz, politolog Fərhad İbrahimov, Azərbaycan Prezidentinin mətbuat konferansındakı çıxışını şərh edərkən söylədi. Politolog qeyd etdi ki, Azərbaycan həqiqətlərinin xarici mediyaya daha dəqiq və aydın çatdırılması baxımından bu konferansın böyük əhəmiyyəti var. Pres konferensiya, которую блестяще провел президент Азербайджана, говорит о том, что президент Азербайджана открыт, он доступен. Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin parlaq şəkildə keçirdiyi mətbuat konferansı ölkə prezidentinin jurnalistlər üçün açıq və əlçatan olduğunu, qeydiyyatdan keçmiş hər bir jurnalistin ölkə rəhbərinə öz sualını ünvanlaya biləcəyini göstərdi. Həqiqətən bu mətbuat konferansı xüsusi idi, çünki bu 4 saata yaxın davam etdi. Bundan əlavə Azərbaycan prezidenti müəyyən mənada rekordu imza attı. O, 4 dildə sualları cavablandırdı. Öz doğma dili Azərbaycan dilindən başqa Rus, İngilis və Türk dillərində sualları cavablandırdı. Bu, ondan xəbər verir ki, Azərbaycan prezidenti jurnalistlərə qiymət verir. Azərbaycan həqiqətlərini onlara öz dilində anlatmağa çalışır ki, Azərbaycanın və Azərbaycan dövlətinin rəhbərliyinin mövqeyi aydın olsun. Mətbuat konferansındakı geniş aspektli sualların, mövzuların müxtəlifliyinə də toxunan politoloq tək regional deyil, həm də beynəlxalq məsələlərin gündəmə gətirilməsini və Azərbaycan prezidentinin bir sıra ölkələrə açıq mesajlar göndərməsini xüsusilə vurğuladı. Ещё раз надо подчеркнуть, что пресс-конференция президента Азербайджана затронула важные проблемы, аспекты, кстати говоря, не только регионального характера, но и международного характера. Bir daha qeyd etmək lazımdır ki, Azərbaycan Respublikası prezidentinin mətbuat konfransında tək region üçün aktual olan problemlərə yox, həm də beynəlxalq məsələlərə toxunuldu. Tək Qarabağ məsələsi yox, həm də koronavirus pandemiyası gündəmə gətirildi. Azərbaycan da məsuliyyətli ölkə olaraq əlbəttə bu məsələ ilə maraqlanır və Azərbaycan da epidemiyadan zərər çəkən dövlətlərdəndir. Ona görə də təbii olaraq beynəlxalq arenada Azərbaycan tərəfindən qaldırılan məsələlər İlham Əliyev tərəfindən mətbuat konfransında səsləndirildi. Azərbaycanın bu yöndə atacağı addımlar, görəcəyi işlər barədə dəqiq və aydın cavablar verildi. Burada Azərbaycanın beynəlxalq aləmdə fəaliyyətinə şübhə ilə yanaşan bir sıra ölkələrə dəqiq mesajlar da göndərildi. Həm də İlham Əliyev beynəlxalq münasibətlərdə Azərbaycana qarşı olan şübhə və mifləri də darmadağın etdi. Bu mətbuat konferansının əsas məsələlərindən biri də o idi ki, jurnalistlərə birbaşa çatdırıldı ki, Azərbaycan tək regional ərazidə yox, həm də beynəlxalq arenada fəaliyyətini genişləndirəcək. Qeyd edək ki, Azərbaycan prezidenti İlham Əliyev fevralın 26-sında yerli və xarici media nümayəndələri üçün 4 saatdan çox davam edən mətbuat konferansı keçirib. Dövlət başçısı mətbuat konferansında 35 media qurumunun 50-yədək sualını cavablandırıb.